Hörmətli tamaşaçılar, biz hal-hazırda Azərbaycan Respublikasının xalq artisti, çox dəyərli sənətkarımız, uzun illər, belə deyək də, müəyyən səbəblərdən səsini eşidə bilmədiyimiz, üzünü görə bilmədiyimiz Safura İbrahimovanın yaşadığı binadayıq, onların belə deyək, qapısı önündəyik hal-hazırda və mən çox həyəcanlıyam. Çünki bir tamaşaçı kimi mən Səfra xanımın rollarının vurğunuyam və nəzərə alsaq ki, uzun illərdir o görünmür ekranlarda, müsahibələr vermir. Şəxsən mənim bugün soruşmaq istədiyim çoxlu suallarım var və ümid edirəm ki, bu sualların cavabını Səfra xanım inşallah bizə təqdim edəcək. Azərbaycan Respublikasının xalq artisti Səfra İbrahimova kimin qızıdır? Harda böyüyüb? Ailə üzvləriniz neçə nəfər olub? Bizim üçün çox maraqlıdır. Əslimiz, kökümüz bağlıdır. Mərdəkan, Şüvələn, Nərdərana. Səfra xanım, atanız nə sənət sahibi olub? Bizim babamızın müfti olub, babamın dükanları olub. Atam da onun yanında da necə işə başlayıb, həmin mülk indi də durur. Elə olub ki, biz sürgün həyatı keçirmişik o vaxtı. Atamı kulaq kimi, o vaxt kulaq deyirdilər də elə işləmə. Kulaq kimi, deməli, 5 il sürgün həyatı. Mənim onda 3 yaşım idi. Neçə uşaq idiniz? Biz onda 3 uşaq, biz qaydandan sonra, deməli, 6 uşaq. Atam, anam 8 nəfər. Demək, siz Səfra xanım sürgün həyatda görmüşsünüz. Hara sürmüşdülər, hara sürgün etmişdiniz? Azərbaycanın ucqar bir zeyvə kəndi var. Ağır həyat keçirmişdi. O sürgün həyatı necə ola bilərdi ki? Demək, Səfra xanım sürgün həyatı bitdi. Siz yenidən gəldiniz Bakı şəhərinə. Atanızdan, babanızdan qalan mülk əlinizdən çıxmışdı. Mülkü hökumət götürmüşdü. Çünki onda mülk keçmişdi hökumətin ixtiyarına keçmişdi. Biz qohumlarımız çox idi. Bir az kiminsə evində, bir qədər o yanda, bir az bu yanda belə bir. Sonra atamın yenə də yaxın qohum xalası oğlu, o bilmirdi ki, biz özü, çünki burada olmamışdı Bakıda. Gələndən sonra xəbər tutdu, o bizə ev tutmuşdu. Bildiyim qədər neçə kvadrat metr sahəsi olan evdə böyümüşsünüz siz? Valla 9-10 işitmişdim mən, təsəvvür edin. 9-10 kvadrat metr olan ev. Üç uşaq, atam onun. Çox çətin. Çətin, çox çətin, əlbəttə. Sonra mən elə o, yəni ki, məktəbi də qutardım, o evdə biz yaşadıq. Ondan sonra institutda girdim, yenə də orada, o həmin evdə yaşadım. 9 kvadrat metr evdə. Bəli. Sonra sağ olsun, minnətdaram, necə deyələr, onun sağlığında da. Rəhmətə gedib, böyük sənətkarımız. Hökmə Qurbanova bu işdə mənə yaxından köməklik elədi. Necə? Hökmə xanım, belə oldu ki, bizə evə gəlməli oldum, mənim atam vəfat eləmişdi. O, deməli, dəfnə gəlmişdi. Onda evi gördü, çox belə həyəcanlandı. Dedi ki, mən mütləq bu işlə məşğul olacaq. Elə dediyi kimi də doğrudan da orada. Lazımı yerlərə məlumat verdi. Müraciət elə bilmirdim. Bilirsinizmi? Elə bilirdim ki, onlar özləri mənə çağırıb, bilirlər bəlkə, bəlkə də bilmirdilər, bəlkə də bilmirdilər, deyə bilmək. Amma Hökmə xanım öz gözlərlə gördü, inana bilmirdi ki, deyir, niyə sən xəbər vermişsin, niyə bizə demirsən, bilmir, bu işlə məşğulluq. Onun belə də, sonra çox deyən deyim sizə də, 69-cu ildə, deməli, məni çağırdılar ki, bir ev var, gel bax ona. Bu ev, bu mülk 45 ildə tikilib, mən 45 ildə birinci köçənlərdənəm. Burada mənə ev verdilər, bir otaq. İnstitutda daxil olana qədər işləmişəm mən Stalin evdə, operator.
Onu hiç göstermemişim. Onu İnistu'da gittim ben amiye. Hem dedi sen ben ki bu hakikattir ama. Beni kestiler orada bilerekten. Pis keçiştim o beni kesmeklerini. Aşkaraydı. Ben onu hırdalıklayalı da bilirdim. Necə gel sonra imtihana falan vaxta gel falan. Ben gitmedim. Ona göre de ben kaldım işsiz. Atam da yaşlaşmışdı artık. Necə de işin gedə bilmem elimizde. Çetinlik vardı da. Ona göre de ben dedim ki, gittim bacım gelə içeri şəhərə. Ha, dedim ki, bacı belə məni bir işi düzəltsin də, yoldaşı, bacımın yoldaşı. O məni düzəltdi Stalinistdə. Mən formamı giyinirdim, zadı götürürdüm əlimə cihazı, o göstərir. Gedib bir-bir ölçürdüm buruqdakı zat. Buruqdur da. Orada dünən nə qədər bu məcədə neft çıxar, bugün nə qədər. Dərniyə də gedirdik. Ədil Məlimi Dərniyinə, İskəndərim. Sonra İnistusa girdik. Hamımız da çox əla qiymətlərlə. Çünki Ədil Məlim özü biraz verir bizim üçün imkan yaratmışdı ki, sənət barəsində heç olmasa bizim bir məlumatımız olmuşsun. Nə olsun, mən orta məktəbdə dərniyə gitmişdim. Mən aktrisi verildim axı. Uzun illər siz ümumiyyətlə heç bir yerdə görünmədiniz. Yani size təklif olunan təklifləri hamısını rədd elədiniz. Mən ağır xəstələndim, ona görə mən hər şeydən imtina elədim də. Siz deyən kimi evə də heç kəsi, yaxın qohumlarımdan da kimsə gəlir. Sonra onlara da demişdilər ki, kimsə deyil, o bilirsi də arada həmişə ara düzəldən, ara qarışdıran, bir qalmağa salmaq istəyən adamlar həmişə hər yerdə var. Bunlara da demişdilər ki, nə badə görə keçicidir göyə bunun xəstəliyi, virus. Mən, ağır virus var. Ağır virus, mən ölümlə əlləşdim. Demək olar ki, mən bilmirəm, vallax, inandırım sizə, hər gün duranda belə elirdim ki, şükür ki, mən bugün gözümü açdım, yaşayıram. Olub 2000-ci ildə. 2000-ci ildə nə qədər keçir? 17 il. Moskvadan deyəsən gəlir. Çoxlu aktrisa çağırmaq istəyirlər. Daha doğrusu Ədil müəllim deyib ki, Qorekədir ki, qadam, bu qız sevil oynasın, gülüş oynasın, başqa nə... Amma Dilbər onun roludur, oynayabilməz. O da deyib ki, mən inanıram ona. Çünki de, onun xəbəri olmadan mən onu gidib üç oğluna baxmışam. Hamiliyyətdə Ofeliyaya baxıb. Pəricadıda Hafizə xanım rus əsəri idi, orada başrolu oynayırdı. Orada ona baxıb, deyir ki... Bu rus rejissor gedib xərbə, sizə xərbə? Üç rola, müxtəlif səbkili rollara baxandan sonra deyib ki, mən məhz bunu çəkəcəyim. Ədil müəllim ona deyib ki, qadam, bax, mən əgər sizi cəzalandıraram, bir rejissor kimi də, yəni fikrimi, əgər bu qız pis oynasa, O da deyir ki, mən də söz verirəm sizə ki, boynuma çəkirəm bütün ağırlığı ki, o oynayacaq və yaxşı oynayacaq. Doğrudan siz çox yaxşı oynadınız, çox. Mən sizdən başqa... Yox, mənlə gözləmirdilər. Ədil müəllim sonra özü məni üç dəfə koridorda gördü məni. İnanın, gəlirdi, oradan keçirdi, gəlirdi qaba. Qadam, sənə təbirik edirəm. Baxmışdılar, deməli, hamısı da belə yaxşı fikir söyləmişlər. Ədil müəllim deyir, mən çaşmışam da, çaşmışam, olur deyir, mən də çaşmışam o qıza elə. Səfa xanım, o, demək, o sinxron orada səs, ağız tərpətmələr var, çox çətin idi də. Siz bunu mən necə onları, Mən məcbur oldum. Yəni, çox məşqələndisiniz. Mən bir dənə magnetofon aldım özüm şəxsi cibimlə. Bir dənə magnetofon aldım. O zadı yazdırdım ora, ariyalarımı yazdırdım. Və orada rəqslərlə də. Mən də evdə imkan yoxdur axı, balaca bir otaqda. Mən hələ orada yaşıyordum, köyün evdə, balaca olaq.
Çünkü hayatta onu kururdum, yay vaxtı dedim. Ve rəqsindən eləyirdim. Qonşular bəs nə deyirdim? Qonşular gülürlər mənə, ürəkdən yığılışır, başlarım belə-belə olsun, gülüm gedim. Dedim, sakit olun da. Dir, bu nedir, bu nedir, bu ne? Deyirdim ki, bu mənim rolumdur, ben oynayacağım, görərsiniz filmde. Yani çətinliklərim çox olub. Mesela evde məşğul edirdim, anam kışkırdı, bəs də kışkırma, həyasız. Mən burada başım ağrıyor, xoday pişirim. Belə, yani o darsı qallıqdan demək istəyirəm ki, çox çətinlik çəkirdim. Ama... Minlərlə gec hər gecə mənə verir bir gecə nə gəməngsin mod azək nə qədər səndir ver onlar ola seylədim gözlətimlə seylədim seylədim yox yox ülbərin gəsəcəsəm mənə bir biz sujetimiz